Rusiyada əlverişsiz hava şəraiti ilə əlaqədar 50 qatarın hərəkəti dayandırılıb. Elektrik enerjisinin kəsilməsi, reislərin yuyulması və ağaçların aşması səbəbindən şəhərlər arası qatar reisləri ləğv edilib. Moskva Adler qatarının sərnişinləri fırtınanın fəsadlarını əks etdirən dəhşətli kadrlar qeydə alıblar. Qatar dənizin dağıtdığı yolla hərəkət edib. Bəzi yerlərdə reislər tamamilə dağılıb. Havalimanlarında da əlverişsiz hava şəraiti səbəbindən 30-a yaxın reis gecikib və ya təxirə salınıb. Soçidə hündürlüyü 4 metrə çatan dalğalar sahili aşaraq çox mərtəbəli yaşayış binalarının olduğu ərazilərə dolub. Şəhərin Lazarevski rayonunda 3 mərtəbəli bina uçub. Çökən evdə yaşayan insanların binanı əvvəlcədən tərk etdiyi bildirilir. Rostov vilayətində fırtına səbəbindən 100 minə yaxın sakin işıqsız qalıb. Bölgədə 116 müvəqqəti yerləşdirmə mərkəzi yaradılıb. İnsanların təxliyəsi davam edir. Rusiyanın nəzarətində olan Kırım və Sivastopol'da da təbii fəlakət fəsadlar törədib. Fırtına nəticəsində yarımadada 500-ə yaxın ağaç qırılıb, 50-yə yaxın evin damı uçub, 425 min insan işıqsız qalıb. Bölgədə fövqəladə vəziyyət rejimi tətbiq edilib. Sakinlər güclü fırtınanın nəticələrini əks etdirən fotolar nümayiş etdiriblər. Fotoşəkillərdən birində qırmızı ordu əsgərinin şərəfinə ucaldılan heykəlin açdığı görünür. Ukraynada fırtına dağıntı ilə yanaşı insan tələfatına da səbəb olub. Güclü yağış və qarla müşahidə olunan tufan nəticəsində 10 nəfər həlak olub, ikisi uşaq olmaqla 23 nəfər yaralanıb. Ölkənin 11 vilayətində 411 yaşayış məntəqəsi enerjisiz qalıb. Çovğun xüsusilə Nikolayev, Odessa, Xarkov vilayətləri və Kiyevdə müşahidə olunub. Əlverişsiz hava şəraiti bir sıra magistral yollarda nəqliyyatın hərəkətinin məhdudlaşdırılmasına və ya tamamilə bağlanmasına səbəb olub. Qaradənizin Gürcüstan sahillərində təbii fəlakət təhlükəli vəziyyət yaradıb. Kabuleti və Batumi kurortlarının sahil zolağının infrastrukturuna ciddi ziyan dəyib. Mərkəzi küçələr su altında qalıb. Liman şəhəri Potidə isə güclü külək çox mərtəbəli binaların damlarını qoparıb. Fəsadların aradan qaldırılması üçün sahil xəttinə əlavə xilas edicilər qrupu cəlb olunub. Dilnavaz Məmmədova, Könül Məmmədova, ASTV Xəbər.